Azərbaycanın 16 yaşadək qızlardan ibarət basketbol millisi Avropa çempionatının C divizyonunda final maçına çıxıb. Evrin Alkayanın yetirmələri həlledici görüşdə Kipr yığması ilə üzə gəliblər. Oyuna üstün başlayan millimiz ilk periodu üstün bitirib, 13-7. İkinci 10 dəqiqəli müddəti də öndə tamamlayan təmsilçilərimiz böyük fasilə ərəfəsində hesab arasındakı fərqi artırıblar, 34-19. Qızlarımız bundan sonra da yaxşı təsir bağışlayıblar. Nəticədə 3-cü periodun sonunda seçməmiz fərqi 21-ə çatdırıb. Yalnız oyunun sonunda Kipr basketbolçuları inamlı çıxış ediblər. Lakin onların gücü fərqi azaltmağa çatıb. Milli komandamız nəticədə qarşılaşmadan 69-52 hesablı qələbə ilə ayrılıblar. Azərbaycan yığması bu nəticədən sonra ardıcıl ikinci dəfə Avropa çempionatında C divizyonunun qalibi olublar.